Salam və axşamınız xeyir dəyərli yoldaşlar. Hər birinizə xoş gəlirik. Bu gün inşallah sizlərlə qoşma ilə bağlı məyəni baxıb danışacağımız məqamlar var. Ümmetə köməkçi xisələrinin mahiyyətinə də. Köməkçi xisələrin mahiyyəti əsas nisələrdən fərqlənərək belə ortaya çıxmışdır ki, bunlara ilkin fərq leksik və qrammatik məna məsasında ortaya çıxmış olur. olur. Köməkçi xisələrin leksik mənaları olmuş olmur leksik mənaları olur lakin qrammatik mənaları olmuş olur. Leksik mənasının olmamasının testlərdə bizim qarşımıza hansı məqamlarda çıxma ehtimalı var? Siz bunu nəzərinizdə saxlayın. Qarışdırarlar adətən sinonim və antonimlik məsələsində. Normalda köməcilik hissələrində də omonimlik, antonimlik, sinonim ola bilər. Bu bir səhvdir yaradacaq beşə şey deyil. Əgər köməcilik hissəsində omonimlik varsa, bu zaman biz orada qrammatik omonimlikdən danışa bilərik. Və qrammatik omonimlik iki prizmadan dəyərləndirilə bilər. Bir Əsas nexsəsən köməkçi nexsə arasında olan omonimlik bir də köməkçinin öz tərkibində olan omonimliyə. Məsələn, ilə qoşma və bağlayıcı olaraq tərəflər hər ikisi köməkçi nexsəsi olaraq omonimdir. Amma məsələn qabaq sözü həm qoşma ola bilər, həm isim ola bilər, həm zərf ola bilər. Yəni həm əsas həm də köməkçi nexsəs kimi işlənə bilən və qrammatik omonimi bu pezmadan daşıyan bir sözümüzdür. Lakin bunların arasında ehtiyatlı olun sinonim antonimdir. Bunun anonimliyinə qədər adam göz öyrəşə ki. Sinonim antonim verəndə də qarışdırmağa çalışırsan, amma qarışdırma. Çünki sinonimlər antonimlər bir-sinəki NX-sı olmalıdır. Məsələn, bir məna tay əsas bir məna tay kömətinq səsinin olması heç bir halda bunu sinonim eləyə bilməz. Deyək ki, bizə gətirər verər ə, səndən səndən qabaq o gəlmişdi. Səndən qabaq o gəlmişdi. Bu cümlədəki qabaq sözün fərqləndirər, yazar A variantı. Bakın, anderlən söz əvvəl zərfi ilə omonimdir. Da doğrusu üzr istəyirəm, sinonimlər. Bu yanlışdır. Düzdür, səndən əvvəl, səndən qabaq deyə bilirsən. Amma bunlar sinonim olan qoşmalardır. Sən burada adətən belə olanda e, diqqətə hesablanan testlərdən də bu. Gözün qabağından qaçırdırsan burada qoşma olmama məsələsini, qabağa sadəcə ilə zaman məzmununa baxırsan, bu da zaman məzmunudur. Hə bunları qovuştdurdun amma görürsən ki, əmələ gəlmir. Çünki birin xəssəsi olaraq zərf, biri isə qoşma olduğuna görə sinonim əmələ gətirmiş olmaz. Eləcə də antonimi də bu pismada dəyərləndirə bilərsən. Yəni yazaq ki, məsələn, səndən sonra gəlmişdir. Sonradan fərqləndirlər. Fərqləndirlər söz əvvəl zərf ilə antonimidir olmaz. Çünki kontekst daxilində o, qoşma kim çıxış edəcəyinə görə zərflə antonimi yaratmış olmaz. Antonimdə həkimə eyni xəssəsi vermək məcburiyyətində yik Demək, qoşmalar nəyə qoşdular? İsmin adlıq, yərlik və çıxışdıq. Bu dörd hal ilə işlənmiş ola bilər. Yərlik və çıxışdıq halı ilə işlənmiş dadosu çıxışdıq halına dayanır. Yərlik və təsir halı ilə işlənməz. Təsir halı da da adətən qarışdırılır nə ilə? Məsələn, gətirər belə bir nümunə verər. Yərar ki özləri kimi düşünür. Özləri kimi düşünür deyəndə burada i-ni görüntü xatirinə, aldadaki burada i təsirli hal şəkilçisidir müntəsirən şəkilsi deməyəcəksən. Ən azı bununla əlaqəni desən, görürsən, qoşma var, qoşma varsə artıq bitdi. Buna təsir al demiş olmayacaqsan. Bir məna şəklində mənsubiyyət şəklində qəbul edən sözdür. Aha, daha sonra, necə qoşmaları fərqli-fərqli xüsusiyyətləri var. Məsələn, qoşma digər kiməsinin xəssələrinə fərqli olaraq yeganə bir nıxəsidir ki, ümiyyətlə təhkimdə mürəkkəb bir söz yoxdur. Digərlərində, məsələn, bir dənə, iki dənə axtar tapa bilirsən də, Ə, amma burada ümumiyyətcə elə bir mürəkkəb söz anlayışı yoxdur. Hökumət imtahanı xüsusiləində ümumiyyətcə düzəltmə anlayışı axtarmırıq. Burada heç mürəkkəb də yoxdur. Yalnız quruşca sadə olacaq nümunələrdir. Qoşmalar çərçivəsində ən çox verilən suallardan biri qoşmalı sözün cümlə üzvü olma məsələsidir. Qoşmalı söz müxtəlif cümlə üzvü roluna çıxış eləyə bilər. Bu hər hansısa bir sıxıntı problemi yaratmır. Sadəcə burada e, bir balaca yerə qədər diqqətli olmaq lazımdır. Çünki bəzi sual şərtlərində hansı ki, çaşdırma hesablanan suallar ki var. Onlarda çox rahat şəkildə nəzərinizdən qaça bilər. Bax, çaşdırma hesablanan sual deyəndə nə edirəm? Belə bir nümunə deyim sizə. Deyirəm ki, dünən evə gələn deyək ki, uşaqları sabah aparacam. Sabah aparacam. Aparacağam ha. Nə edəcəm? Aparacağam. Kimi uşaqları? Hansı uşaqları? Dünən evə gələn uşaqları. Nə vaxt aparacağam? Sabah aparacağam. Dövlət İntaqam mərkəzindən təqdim etdiyi model suallar var. Bilmirəm, bəki də baxmısınız, baxmamısınız. 5-ci sualda, 6-cı sualda tam rəqəm yadınızda qalmın. 10-birlərləsin olan sual. Sonra da belə bir şərt var. Cümləni verib, cümlə çox sintaktik təhlilə, çox rahat bir cümlədir. Deyir ki, bu cümləni sintaktik təhlil edəndən sonra ilk cümlə üzvünə atandıqdan sonra yerdə hansı təhlil forması qalır? A variantına təyin tamamlıq zərfli xəbər variantını verib. E variantda tamamlıq zərfli xəbər variantını verib. Yəni sən burada təyinlə başlayan variantı tapırsan. Sualın şərtini axıra qədər oxumursan, avtomatik A-nı götürüb səhv eləmiş olursan. Birbaşa səhv eləmək hesablanan sualdır, çaşdırma hesablanan sualdır. Yəni o məqamda da bunu nəzərdə tutmuş olan. Çaşdırma hesablanan sualda yerində, yəni məsələn, yəni, şərait yaratmada onlar onsuz da məqsəd odur ki, səni çaşdırsın. Sən onda şərait yaratmalı deyəsən. Məsələn, deyək ki, tərəf sözü var. Tərəf sözü qoşma kimi işdənə bilərmi, işdənə bilər. Tərəf həm isim rolunda çıxış edə bilər, həm qoşma rolunda çıxış edə bilər. Bunu fərqləndirmək üçün baxacağın məqam nədir? Adətən tərəf sözünün qoşma olması üçün əvvəlində A-ə şəkilçisi, yönlü hal şəkilçisi söz gəlmiş olur. Yəni fərqi yoxdur, əvəzlik olmaya da bilər. Bəzən bu məhdudlaşdırılır, bilməm nədənənsə əvəzlik gəlmədi. Xeyr, elə bir məcburiyyət yoxdur. Məsələn, desən ki, evə tərəf getdim. Evə tərəf getdim cümləsində də tərəfə çox rahat şəkildə qoşma deyirsən. Çünki əvvəlində gələn yönlük hal sözləndə bir əlaqələnmişdir. Əgər bizə bunu dəyişib ev tərəf halına vermiş olsa, ev tərəfə getdim. Artıq Ev də tərəf də hər ikisi əsasnıx hissəsidir. Hər ikisi isimdir. Bu nümunə olacaqdır birinci nöqtə sözbirləşməsi və ismi birləşmə olmuş olacaq. Bu halında artıq biz buna nə deməyəcəyik? Qoşma demiş olmayacaq tərəfə. Bununla da bal qəbulda 2 dəfə sual düşmüşdü. Evə tərəf nümunəsində fərqləndirən şəkilçi ikinci sözə keçərsə nə dəyişər? Və ya ev tərəfə nümunəsində əyni fərqləndirir. Fərqləndirən şəkilçi birinci tərəfə keçərsə nə dəyişər? Məsələn birinci nümunədə bilirsən ki, tərəf qoşmadır. Əgər ə ev tərəf ifadəsi. Ev tərəfə olsa, olacaqdı isə, yəni elektrik mənası olan sözün sayı artmış olacaq. Və köməcin sıxlığı azalmış olacaq. Amma amoniya olan sözə təsir eləmir. Daha sonra evə ev tərəf ifadəsinin sintaktik vəzifəsi bayaq da zəifli idi, indi də ev tərəfə zəifli kimi qalmış olacaq. Hal şəkilçisi sözlərin sayı dəyişməyəcək. Belə-belə məqamlar dəyişmir. Bunu ümumiyyətlə özünüzün nəzərinizdə saxlayın. Daha sonra qoşmalı sözün mübtədədə olmama məsələsi var. Bu da bəzən yaddan çıxmış olan bir məqamdır. Məsələn, sənin kimilər məni bizi bəyənmir. Bu nüməndə fikir versən, çox işlədədir ya bu nüməndə əslində bizim dilimizdə çox oturan bir nüməndəndir. Bəyənmir kim sənin kimilər. Kim sözü qoşmadır. Mərcəm şəxsi qəbul etdi və sənin kimlərsə bir yerdə cümlədə nə rolunda çıxış elədi? Mütəddərlə onun çıxış eləmiş oldu. Və məsələn deyirəm ki, səndən başqası səndən başqası yoxdur. Yoxdur ki, səndən başqası Bu məqamlarda qoşmalı söz çox rahat şəkildə mübtəda rolunda işlənib, çıxış edib deyə bilərsən. Bu hər hansı bir qüsur nöqsan yaratmış olmur. Demək, belə bir sual verə bilər ki, hansını da qoşma ixtisar edilsə, aid olduğu söz eyni cümlə üzü kimi qala bilər. Burada adətən bizə gətirib verəcəkləri nümunələr ya məkan məzmunlu, ya da ki zaman məzmunlu olan nümunələrlə işlənmiş olur. Məsələn, belə bir nümunə deyirəm. Deyirəm ki, dünəndən bəri, dünəndən bəri onu görmədim görmədim. Kim onu? Nə vaxtdan? Dünəndən bəri. Sən burdan bəri sözünü çıxartsan, dünəndən onu görmədim. Cümlənin sintaktik təhininə heç bir fərq yaranmış olmur. Bəri sözü nəzərimizdə qalsın, zərf olaraq zaman anlayışını, dadə sözü qoşma olaraq zaman anlayışını ifadə etmiş olur. Amma zərf kimi çıxış edəndə yer, məkan anlayışını ifadə etmiş olur. Fərqləndirlər, digər fərqləndirilən söz zaman bildirən zərfนามı yandır, yanlışdır. Məkan bildirən zərfนามıdır. Qoşma olanda zaman bildirmiş olur. Zərf olanda isə məkan anlayışını ifadə etmiş olur gönümə də məsələn şərt tutan. Qışmı ixisar edisə də aid oldu söz eyni cümlə özü kimi qalmış olur. Bunu gətirərsənə belə bir cümlə yazaq. Yazar ki deyirəm ki kəndə doğru gedən yol eh buradan keçir. Bax nə deyir keçir. Nə keçir? Yol. Hansı yol? Kəndə doğru gedən yol. Sənə sualın şərti deyir ki, qoşma ixtisar edilsə, aid olduğu söz eyni cümlə özü kimi qalar. Adətən bu nümunədə yoldaşlar gəlir, doğrunu çıxartdır. Deyir, "Hə, mən ondan doğrunu çıxartdım. Kəndə gedən yenə də təyindir də. Bu mənim şərtimi niyə ödəmir ki?" Bu sənin şərtini niyə ödəsən, e, niyə ödəsən gəzdin? Sənin hal-hazırda qoşmalı sözün kəndə doğru ifadəsidir. Düzdür? Kəndə doğru ifadəsi cümlə özünün ifadə vasitəsidirmi? Xeyr. Bunun özü müstəqil şəkildə cümlə özü deyil. Bu özü felisəfə tərkibinin əsl tərəfindədir. Sən buna mövcud vəziyyətdə hər hansısa bir cümlə üzvüdür deyə bilmirsən. Hər hansısa bir cümlə üzvi deyil. Bu cümlə üzvünün ifadə vasitəsinin əsl tərəfinə gələn bir nümunədir. Müstəqil şəkildə cümlə üzvülüğündə çıxış eləmirsə, sənin buradan doğrunu silməyin təbiidir ki, cümlə üzvünə təsir eləməmiş olmayacaq. Çünki bu cümlə üzv olaraq müstəqilliyə malik deyil. Ona görə bu nümunəni gətirib sənə təqdim eləyəndə buradan doğrunu silib səni aldatmağına şərait yaratma kəndə doğru gedən yol ifadəsindən doğrunu sesən də cümlənin sintaktik tərzi dəyişməyəcək. Amma bu sənin şərhinə ödəmir. Çünki sənə deyildi ki, hansınıla qoşma ixtisar edilsə, aid olduğu söz eyni cümlə üzü kimi qalar. Kət burada cümlə üzü falan deyil. Nəzərinizə qalsın bu məqamdan ehtiyatlı da olun. Daha sonra məsələn ola bilər ki onlar deyək ki, kəndə tərəf gedirdilər. Am burdan sən tərəfə çıxarsan kəndə tərəf gedirlər ifadəsi də və ya kəndə gedirlər də hər ikisi zəiflik rolunda qalmış olur və burada hər hansısa bir sıxıntı problem yaranmış olmayacaq. Bunu çox rahat şəkildə ötəsindən keçəcəksən, getmiş olacaq. Daha sonra ilənin qoşma olmama məsələsi ki var. İlə qoşma olanda adətən nə bildirmiş olur? Vasitə iləşir bildirmiş olur. Vasitə. Bunun ilkin e, belə deyək də vasitə və birgəlik anlayışı bildirmiş olur. İlkin məqamı ondan ibarətdir ki Əgər konkret isimlərə qoşarıqsa, bu zaman rahat şəkildə biz buna nə deyərik? Qoşma deyərik. Amma zərtdə də bunun haqqında danışmışdıq sizinlə ki, mücərrəd isimlər də bəzən qoşula bilər. Ümümləşdirmə eləmayın ki, hər zaman ancaq konkret isimlə qoşulmalı. Əsasən elə qoşulmalıdır. Məsələn, Azərbaycan da hər zaman, hər zaman deyəcəyimiz şeylər həqiqətən o qədər də çox deyil. İndi baxıram. Vasıtanlaşnı ifadə etmiş olur. Bunun problemi tərəflərindən biri sadalama yaradanlıdır. Elə sadalama yaradan da görüntü olaraq adamı aldatmış olur. Məsələn, o məşhur bir nümunə var, sən çıxdan qarşıma duzla çörəklə, nə bilin bağından dərdiyin, güllə, çiçəklə. Sən güllə, çiçəklə qarşıma çıxdın. Əgər sadalamanın tərkib hissəsində gəlirsə, deyirəm ki, güllə, çiçəklə gəldi. Bu vəziyyətdə la özündən sonra gələn vergüllə səni aldatmağa çalışır ki, mən burada bağlayıcı rolundayam. Birinci, xatırlayırsan ki, ilə bağlayıcı olanda özündən sonra vergül işarəsini əsasən tələb eləmiş olmaz. İki anlayışa beyninə bir bağlayırsa, bu özü ilə orda bağlayıcı rolda çıxış edir və vergülü oradan itirmiş olur. Bu bir. İkinci bir tərəfdən. E, sən baxırsan ki, burada ilənin yerinə və qoysan, və qoysam vergülə nə edəcəksən? Vergülü harə atacaqsan? Sən orada vergül atmaq kimi bir tükəl deməli yetkin yoxdur axı, elə bir e, nə deyim buna? Şərat yaratmırlar sənə. Sualın şərti səndən. Demək ki, cümlədən duru şərtsin burax, nə bilim, nə ilə, nə ilə, belə bir şey demirsən sənə. Demirsə sən orada vənlə əvəz edib niyə kökələnə şəkildə davranırsan? İkinci bir tərəf bu idi, üçüncü bir tərəfdən də. Baxırsan sadalamağa, bax gəldim, nə ilə gəldi? Güllə, nə ilə gəldi? Çiçəklə. Gələn adamın gəldiyi halı, əlində gətirdiyi şeyləri sadalayırsan. Əlində gül var, çiçək var, o gətirdiklərini sadalamış olursan. Sadalayanda da tamamlığı formalaşdırmaq üçün xəbərlə əlaqədə orada iyləni qoşma kimi təqdim etməyin daha uyğun bir variantdır. Xolansa. Sadalama görürsənsə, lab formada gedirsə, bunu v ilə əvəz eləməyin doğru deyil. Əvəz eləyəsən, səf eləyəcəksən. Əvəz eləməsən, düz eləyəcəksən. Sadalama gördün, demək ki, burada həm də vergülü görən kimi avtomatik gələnə salıq. Bu qoşma rolunda da burada bağlayıcılıq hər hansı bir şey yoxdur. Daha sonra ilənin qoşma kimi işləməyin yanaşı bağlayıcı tərəfi də var. Elə bağlayıcı kimi işlənəndə əsasən insan anlayışında, insan anlayışında fərq yaranmış olur. Bax, deyirəm ki, azər ilə ay gün getdi. Bir də getdilər. İnsan anlayışını ifadə edir, yəni də ilanın qoşma bağlayıcı olmanın adətən cümlənin xəbərinin tək və ya cəm olmaını əsasən mühənəştirmiş olacağıq. Xəbərə gəl cəmdədirsə, bağlayıcı rolunda, xəbər təkdirsə, qoşma rolunda işləmiş olacaq. Nə etdi, getdi. Kim getdi? Aygün. Aygün kim ilə getdi? Azər ilə. O zaman Aygünün getdiyi şəxsi kimlə birlikə getməyini ifadə etmiş olacaqsan. Amma cümlənin xəbəri cəm də olarsa, cümlənin xəbəri cəm də olanda burdakı ilə artıq və bağlayıcı rolunda çıxış eləmiş olur. Aygün və Azər getdilər. Burada da yenə bir ə, düzgün olmayan əvəzəlenme olur. Deyə Aygün və Ay Azər getdi deyirəm də, deyə bilməsən axı Həzm. Xəbər təkdə olduğu halda Azər və Aygün həmzis mübtəda addırsa, sənin xəbərin cəm də olmalı deyilmi? Xəbəri cəmdə verib onu vännən əvəz eləməy lazımdır. Xəbər təkdə verilsə, elə bunun özü sənə bir işarədir ki, gedib orada iyləni vännən əvəz eləmə. Yəni Azərbaycan dili sistem tənlik deyil. E, ki sistem tənlik x = 5 - y yazanda gördüyün x-in yerinə aparıb 5 - y yaza bilirsən. Onu buna qatma yəni. Hər şeyin özünə əvəz edə biləcəyin və əvəz edib bilməyəcəyin məqamı var. Onu diqqətli şəkildə ayırmaq lazımdır. Azər laiqün getdi deyəcəyin halda iyləni vännə əvəz eləmək olmaz. Elə burada qoşma rolundadır. Amma ikincidə isə xəbər cəmdə olduğuna görə Bu zaman bağlayıcı rolundadır. Bir yer dəyişmə də eləyə bilərsən burada. Məsələn, birinci də yerin dəyişsən mən, Aygün Azər ilə getdi. Bu cümlənin məğzində, məzmunu heç də bir fərq yaramış olmur. Məna eynidir, çatdırılan fikir eynidir. Amma ikincidə dəyiş, Aygün Azər ilə getdilər. Xəbəri cəmdə verdiyin halda dəyişəndə görəcəksən ki, cümlənin məzmunu itir. Azər Aygün Azər ilə getdilər. Cümlənin mənası itirsə, demək bu sənə işarə verir ki, ikinci bağlayıcı birinci isə qoşma rolunda işləmiş olur. Biz bunu belə deyəndən sonra ə testə gətir təqdim edəcəyim məqam belə olmalı deyil. Mən bunu izah eləyirəm. Daha sonra diqqətli olan müdavamı yoxlamaq üçün belə bir şeydir. Deyirəm ki, Anar Aygün ilə deyək, Vahidi qarşıladı. Bu cümləni verirəm. Deyirəm burdakı ilə nədir? Deyirəm məndə ordakı ilə xəbər təkdə olduğuna görə qoşmur rolundad. Xeyr, elə yanaşa bilməzsən. Niyə? Çünki, çünki xəbərin təkdə və cəmdə olma məsələsinin mübtəda ilə daxli var. Düzdür? Sənin ayğun və vahid nümunələrin mübtədadır cümlədə. Yox. Ayğunla vahid cümlədə mübtəda da değilsə, onların arasında gələn iləy ilə, ilə xəbərin təkdə və cəmdə olmağının bir-birinə heç bir daxili yoxdur. Sən bu nümunədəki iləni qoşma kimi də düşünə bilərsən bağlayıcı kimi də düşünə bilərsən. Bax, nə etdi? Qarşıladı. Kim anar? Anar kimdən qarşıladı? Aygünlə. Kimi qarşıladı? Vahidi. Əgər belə düşünürsənsə, fərq arasında olur. Belə düşünürsənsə, ilə olacaq qoşma rolu onda. Aygün sözü olacaq addı qal da. Yox, deyə bilərsən ki, Aygün və Vahidi qarşıladı. Bu zaman isə Aygünü artıq Aygün sözü olur, təsiryalıdır. Hal şəkilsəcək ixtisar edilmiş olur. Və burdakı ilə olacaqdı bağlayıcı rolunda. Demək ki, cümlədə bu sadalamaya tabe olan sözlər tamamlıq roluna çıxış edərsə, cümlənin xəbərinə baxmağın lazım deyil. Xəbərə mübtədaalar münasibətində baxmalısan. Yuxarıdakı kimi Aygün Azər getdi cümləsi var idi. Orda hər ikisi mübtəda rolunda çıxış edə bilirdi deyə xəbəri cəmdə verib biz onu nə götürmüşdük? Götürmüşdük qəacular olundur. Təkdə olanda götürmüşlük tamamlıqlıqlı olundur. Amma burada məsələn mübtədələrin başının altına yatmır. Ona görə bu haldan ehtiyat eləmək lazımdır. Ehtiyatlı olun, diqqətli olun. Bu belə. Daha sonra nə deyə bilərik? Demək, bunların içərisində üçün qoşması da var. Üçün qoşması işdə nə bilər? Üçün qoşması səbəb-məqsəd qoşmaları kimi işdə nə bilər? Bəzən də aidlik qoşması kimi də işdə nə bilər? Üçün qoşma səbəb məqsəd bildiriləndə bunun əsas prinsipi nə idi? Məstər plus üçün məqamında olurdu səbəb. Yox, məqsəd qoşması. Məstəri m ilə yada saxlayırdım. Feli sifət və üçün qoşması olanda adətən də olur səbəb zərfli. Feli sifətin sıçasını bunu yada saxlamış olurdum. Bəzən bu nümunə ə e, aitlik məzmunu ifadə edə bilən o zaman da yönlük anlamı rahatcə əvəz eləməmiş. əvəz eləmək mümkün olur. Və həmin o yönlük anlamı əvəz etdiğimiz hal məsdər şəkində olmur ha. Məsələn deyirəm ki, oxumaq üçün oxumaq üçün gəlir. Maq fürs üçün məqsəd anlayışını ifadə etmiş olur. Sən bunu oxumağa gəlib halında işlətsəm belə yenə də bu nümunə olacaqdır. Nə? Yenə də bu e, məqsəd məzmunu ifadə etmiş olacaq. Üçün orada məqsəd məzmunu yoxdur. Yönlük Allah çevirsən belə Bunu məsəllərdə yoxlamaq sənin əlinə yaramayacaq, əlində tutmayacaq, işinə yaramayacaq. Amma sən bunu beləyə bilərsən. Deyirsən ki, məsəl üçün anam üçün hədiyyə almışam. Və almışam. Nə almışam? Hədiyyəni kim üçün? Anam üçün. Bununümlə də üçün qoşması səbəb-məqsəd yox, aidlik bildirmiş olur. Çünki aldığın hədiyyə anaya aid olacaq. Yəni anama hədiyyə almışam. Almışam kimə? Kimə aid olan hədiyyəni almışam verdin. Bu məzmunda artıq üçün qoşması aidlik bildirmiş olur. Yəni səbəb-məqsəd məsələsi burada yoxdur. Nəzərimizə qalsın. Fəsvət də üçün danışdıq. Məsələn, gəldiyi üçün təşəkkür eddim burada artıq. Səbəb-anlaşını görmüş, daşınmış o olacaqsız. Sonra sarı sözü var. Sarı sözü bilirik ki, qoşma kimi işlənə bilər, sifət kimi işlənə bilər, fel kimi işlənə bilər. Qoşma kimi isə qoşmanın iki mənan da oyunda ola bilər. Bir səbəb mənası ifadə etmiş olar. Bir də tərəf istiqamət mənasını ifadə etmiş olar. Aralarındakı məzmun fərqi nə olacaqdır? Əgər deyirəm ki, səndən sarı nigaranam. Burada sarı qoşması sənə görə səndən ötürü mənalarını, məzmunlarını ifadə etmiş olar və bu halına rahatça deyəcəksən ki, bəli. Burada e, səbəb bildirmiş olar. Amma evə sarı gedirəm deyəndə isə bu artıq istiqamət tərəf anlaşını daşımış olacaqdır. Sonra Sarı sözün sifət və fel kimi işlənməyi bunun leksik anonimliyidir. Qoşma ilə işlənməyi və ya qoşmanın hərəkət mənasını təyinən bir-birinə olan münasibəti isə nə beldirəcək, məlim? Qrammatik anonimliyi yaratmış. Bu olacaq. Qrammatik anonimlik nəzərimizə saxlaya bilərsiz bu halda. Daha sonra əsasən sözünün qoşma olması. Əsasən sözü qoşma da ola bilər, modal söz də ola bilər və bu halında anonimiy yaratmış olur. Əgər əsasən sözü əsas etibarı ilə əksər mənalarını bizə verirsə O zaman olacaqdır qoşma rolanda yoxsa modal söz. Onun səhərti məzmundan fərqləndirəcəksən. Bax, deyirəm ki, bunlar əsasən deyək ki, yayda gələlər. Bir adət halını almış nümunə. Yəni əsas etibarı ilə əksərən fikirlə bir adət alınmış olur da. Bu məzmunu ifadə eləyirsə, soluna sağına vergül işarəsini qoysan, bu olur modal söz rolanda. Əsasən qoşma rolu ilə çıxış eləyəndə istinad mənası bildirmiş olur nəyəsə istinad edəmiş olarsa. Məsələn, mən kitaba əsasən danışıram. Kitaba əsasən danışıram deyəndə burada istinad mənası var. O zaman qoşma olmuş olacaq və ya səbəb məzmunu ifadə edə bilər. Əmrə əsasən gəlmişəm. Burada artıq səbəb mənasını görəcəksən. Çünki əmr olunduğu üçün gəlmişəm mənasına gəlib çıxmış olur. Bu məzmunları ordan görə bilərsiniz. Daha sonra aid, dair və məxsus qoşmalarımız var ki, Bunlarla bağlı məsələ adətən sintaktik cəhətdə problem yaratmış olur. Bunların hər birinə qoşma deyə bilərsən. Yönlü kanla əsasında işlənmiş yollar. Sənə belə bir nümunə təqdim edəcək ki, deyək ki, sənədlər sənədlər anara məxsusdur. Və təəllüb eləyəcək, məxsusdur kimə? Anara, nə sənədlər. Yanlışdır bu. Çünki məxsus qoşma olduğuna görə anara məxsusdur, anara aiddir. Bu məqamların hər ikisini bir yerdə cümlənin bir üz kimi götürəcəksən və onlara müstəqil vermiş olmayacaqsınız. Bəzən bunlar aid olmaq məxsus olmaq mürəkkəb verilən tərkib hissəs kimi də çıxış edə bilər. Mürəkkəb və tərkib hissəsi olanda isə bunlara müstəqil qoşma kimi yanaşmış olmayacaqsınız. Elə deyəcəksən ki, tərkibdə çıxdı getdi o tərəfə. Daha sonra qoşma ilə bağlı. Məsələn, qoşmaların arasında saf qoşma deyən anlaş var. Saf qoşma məntiqinə də yalnız qoşma kimi çıxılan söz Məsələn, örney olaraq savay sözünə danışa bilərsiz. Savay sözü fərqləndirmə mənası bildirmiş olur. Səndən savay buraya kimi gəlmir və fərqləndirmə məzmunu ifadə edərək yalnız qoşma kimi işlənən bir sözümüzdür. Daha sonra ötürü və ötəri sözləri məsələsi də var. Ötəri sözü də var dilimizdə, ötürü sözü də var dilimizdə. Bunların məzmunu bir-birindən fərqlənir. Çünki ötəri həm sifət, həm də ki ism kimi nəhəl şəklində, isminə dəyərlə. Zəf kimi işdə də biləcəyiniz nümunədir. Quluşca düzəltmə olan sözdür. Ötürü quluşca sadə sözdür və qoşma kimi işlənmiş olur. Yəni e, məsəl üçün o bura səndən ötəri gəlib halında işlətməyin, doğru deyil. Səndən ötürü gələ falan da işlətməsin və qoşma o halda verə bilərsən. Bunu adətən çıxdıq halda olan sözlərlə işlədirlər. Qoşma kimi təqdim etməyə çalışırlar və zəhmərinizə qalsın gördüyünüzdə bir qoşma anlaşı, qoşma məzmunu yoxdur. Onu çaşdıracaqlar, ehtiyatlı olmaq lazımdır. Daha sonra dən danışa bilərik. Qoşmağın qoşulduğu sözün nıxəsinə təsir məsələsində də danışa bilərik. Adətən qoşma qoşulduğu sözün nıxəsinə çox da ciddi bir fərq yaratmır, təsir eləmiş olmaz. Sadəcə necə bir fərq yarada bilər? Məsələn, feil sifətə qoşularsa, feil sifətin isimləşməyini təmin edə bilər. Deyirəm ki, gələn kimi, gələn kimi gedəlik. Görünən ki, gedər ifadəsində ikisi bir yerdə zaman zərfliyi rolunda çıxış edəsə də, kimi qoşması ilə işlənliyinə görə burdakı fəslivə də artıq isimləşir. İsmin xüsiyyətini daşımış olur. Çünki qoşma ilə eşdənərək o məqamı qazanmış olur. Daha sonra bunun fel isfətlə işlənəcək halları da var. Zaman məzmunu nümunələr. Məsələn, oxuyandan sonra gedərək oxuyandan sonra gedərək, oxuduqdan sonra gedərək eyni prinsipdir. Burada dan çıxdıq hal şəxsinə işlənməsi artıq sonraya rahatça qoşma deməyini əsas vermiş olur. Və bu ikisi bir yerdə zaman məzmunu daşımış olur. Aha, burada an feili və dan da çıxdıq halı şəxsi olmuş olacaq. Sonra yenə deyəsən qoşma deyəsən. Burada birinci gələn sözsən də feili bağlama kimi tərcümələməyə çalışacaqlar. Əsasən mövcud vəziyyətdə feili bağlama ilə qoşma yola getmir. Bunlar bir şəkildə işlənmiş olmurlar. Sonra Bu ləhcəsində cacə də var. Cacə də çox mübarək qoşmalardan da. Cacənin geniş bir, belə deyim də, alanı var tüklər deməyə. Çox fərqli hallarda istifadə edə bilərsən. Cacəni sən ilə ilə, ilə əvəz edə bilərsən. Sən cacəni qədər ilə əvəz edə bilərsən. Sonra e, cacə deyək ki, fərqi ilə əvəz edə bilərsən, baxımından sözünlə əvəz edə bilərsən və sair. Cümlədəki yerinə, məzmununa baxacaqsan. Məsələn, veribizə xasiyyətçi xasiyyətcə sözü nə deməkdir? Xasiyyətinə görə deməkdir. Fikir ver. Və ya mənaca, mənasına görə deməkdir. Məna baxımından deməkdir. Xasiyyət baxımından deməkdir. Bunlarınla əvəz edə bilirsən. Əvəz edə bilirsənsə mənim çox rahat şəkildə deyirsən bunu. Pesən ki bunlar qoşma rolundadır. Və deyirəm ki, onlar milliyyətcə fərqlənirdi. Yəni milliyyətinə görə fərqlənirdi. Milliyyət baxımından fərqlənmiş olurdu. Sonra bizə gətirə təqdim etmiş olar. Yol bir də də çox getdik yol boyunca ifadəsini. Yol boyunca. Yol boyunca ifadəsində yenə burdakı cəcə qoşma rolundadır. Yol boyu ilə işlənmiş olacaq. Məsələn, yol boyunca ağaclar əkilmişdi. Bu nümunədə də yol boyunca ifadəsi istər yol boyu ila ağaclar əkilmişdi, istər yol boyunca ağaclar əkilmişdi. İkisi bir yerdə zəfrik rolunda çıxış edəmiş olacaq. Qoşma yer zəfliyin ifadə vasitəsinin tərkibində istifadəmiş olacaq. Bu qeyrəddi bir fantastik bir şey deyil. Və ya məsələn, arxamca boylanırlar arxam ilə boylanır. Burdakı canı ilə ilə əvəz edə biləcəksən. Yenə buna da rahat şəkildə nədirsən qoşma demək olacaqsan, bir sıxıntı yaratmayacaq. Cacac əsasən sifətə qoşulanda və ya deyək ki, məsələn, saya qoşulanda e, bəzən əvəzliyə də qoşula bilər, həmçinin zərfin özünə də qoşula bilər. Bu kimi nümunələrdə isə artıq ordakı cacac e, ədət rolundan çıxış edəmiş olur. Çünki bunlar məzmunu gücləndirməyə xidmət etməkdən başqa çox da kelədə fantastik bir şey vermir. Məsələn, körpə fidan, körpəcə fidan mənanı güvətləndirir. Yəni lap körpə fidan məzmundadır. Beşdə dərdə gözdə, beşdə dərdə gözdə fikir ver. Cə bir orada sadəcə mənanı güvətləndirməyə xidmət edir. Beləcə sözü belə əvəzli kim çıxış edir? Məsələn, istəyirəm belə baxma, beləcə baxma. Yenə də əvəzlik olaraq qalmış olur. Yavaş danışdı, yavaşca danışdı. Yəni lap yavaş danışdı mənasındadır. Sadəcə cümlədə sözün mənasını gücləndirməyə xidmət edən ədət rolunda işlənmiş olur. Bununla yanaşı, məsələn, bəzən ola bilər ki, adətən biz öyrəmişik ki, ədət olanda vurğu qəbul eləmiş olsun. Bəzən vurğu qəbul eləməyə də bilər. Məsələn, o yerindəcə dayandı. Fikir ver, yerindəcə dayandı. Cəcə bu məqamında ədət roluna çıxış eləmiş olur. Yəni elə yerində dayandı mənasındadır, məhz yerində dayandı mənasındadır. Amma vurğu qəbul eləmiş olmur. Bənzər nümunələri yenə düşünə bilərsiz. Daha sonra qoşma ilə bağlı əsas ümumi məqamlar məncə bunlardır. Testlərdə məs bizə qarşımıza nələr çıxa bilər, testlərdə nələr verə bilərlər? Bunun üçün də düşünmək lazımdır. Bizə ümumiyyətcə əsas lazım olan məsələ hər hansı bir cümlənin hissəsini təşkil edən sözləri sənin mükəmməl şəkildə bilməyindir. Ondan sonra artıq verilən nümunələri əlaqələndirməlisən. Hükmətən qıssasının tərkibində olan sözləri B1 səviyyəncə ki məzbərəməlisən. Yəni bunun başqa variantı yoxdur. Mən nəsə başqa bir şey eləmək istəsənsə, dostbazı söylər, yoxdur. Qoy qabağına sən qoşma deyiləndə, qoşmanın tərkibində olan sözləri əzbər bilməlisən. Məsələn, kimi qoşmasın. Kimi sözü qoşma olaraq müxtəlif məqamda işlənə bilər. Ümumiyyətlə kimi sözünü sən 3 müxtəlif halda müşahidə edə bilərsən də ya bu olacaqdır sual əvəzliyi, qurulmuşda sadə sual əvəzliyi və ola biləcək quruşda düzəltmə olan qeyrəmən əvəzliyi və yoxsa ki qoşmalar olanda çıxış edəmiş olacaq. Kimi e, sual əvəzliyi ilə anonim yaradır. Çünki sual əvəzliyi olanda bunun başlanıc söz forması nə olur? Kim. Başlanıc forma fərqlənəcək. Amma qeyrəməyə əvəzliklə anonim yarada bilər. Çünki bu zaman vurğular da sona düşür, başlanıc forması da eyni olmuş olur. Kimi qoşma olaraq zaman bildirə bilər, bənzətmə bildirə bilər ta sonra məsafə bildirə bilər. Evə kimi getdik, gələn kimi getdi, bu zaman-zaman oldu və də sənin kimi davranır. Qoşmalı söz əsasən də kimi sözünün cümlədəki sintaktik funksiya məsələsi çox qavanuza çıxa bilər. Deyirəm ki, sənin kimi danışır, sənin kimi çalışqandır. İndi də sənin kimi adamdır. Bunların sintaktik təyillər arasında xırda fərq var. Nədir? Əgər cümlənin xəbəri fel ilə və ya sifətlə ifadə olunarsa, Əvvəlnə gələn qoşmalı söz artıq olacaqdır zəhlilik rolında. Sənin kimi danışır, sənin kimi çalışqandır. Bu məqamına zəhlilik deyəcəksən. Amma isimizə gəlsə adamdır. Necə adamdır? Sənin kimi adamdır. Bu zamanda p-in rolunda işlənmiş olacaq. t-nin rolunu daşımış olacaq. Kimi qoşmasa dırx xəbərli şəxsdən işlənmə bilər. Məsələn sənin kimidir. Xəbər rolundadırsa amma hər zaman dırx xəbərli ilə işləmək məcburi deyil. Sənin kimi idi. hissəciy ilə də işlənə bilər bu da hansı bir santra problemi yaratmış olmayacaqsınız üçün. Daha sonra e, kimi və can qoşmaları adətən də bu can qoşmasında belə bir halları müşahidə edə bilərsiz. Səhərə can, məsəl üçün. Səhərə can ifadəsindəki can hissəsi qoşmadır. Bəs burdakı səhər hissəsinin xissəsi olaraq nədir? Ümumiyyətlə biz orta ədəbiyyat fəlsəfəsində mövcud vəziyyətdə səhər də, axşam da bu kimi sözləri fərqləndirmək üçün hələlik bizə təqdim olunan meyar nədir? Sual məsələsidir. Səhrəcan sözünə sual verəcəksən. Səhrəcan sözünə sual verəndə nə vaxtda can sualını vermiş olursan? Nə vaxtda can. Nə vaxtda can sualını verdiyinə görə, burada artıq mövcud vəziyyətə sənə təqdim olunan səhər sözü zərf roluna çıxış etmiş olacaq. Səhər zərfininə can qoşmuş olursan, ikisi bir yerdə zaman məsələsini aydınlaşdırır. Çünki can özü müstəqil şəkildə zaman anlayışı ifadə eləmiş olmur. O, qoşulduğu sözə məsafə mənası verə bilər. Bizim nə üçün? Sən onu məkan məzmunlu sözə qoşanda evəcan getəcəyin yolum məsafəsini bildirmiş olacaq. Zaman məzmunu sözə qoşanda, səhrəcə olacaqdı artıq zamanın məsafəsi. Yəni buna mövcud vəziyyətdə burada hal şəkilçisi var deyə isim demək doğru deyil. Çünki sual olaraq e, sən bəzən düşünürsən ki, cəm var deyə məənə zaman sualını vermiş olanda xeyr. Cəm varsa onda həmişə məənə sualı verərdin də. Sən əvvəlində gələn sözə görə, əvvəlində gələn söz sualını saxlayır, cənə qoşulandan sonra verdiyin sual sual əvəzinə qalmış olur əvəcən yəni, gedəndə nə vaxtcan, nə vaxtcan demirsən. Çünki mövcud vəziyyətdə can ondan zaman mənası verə bilmir. O sadəcə məsafəni verə bilər məzmun olaraq. Səhərə can, axşamacan bunlara çox rahat şəkildə zərf qoşma ilə işlədə bilərsiz. 2022-ci ilin 2-ci seansında da bənzər nümunə istifadə edilmişdi. Qarşımızda orada da çıxmışdı. Daha sonra qoşma ilə bağlı qarşımda nə çıxa bilər? Qoşmanın işlədə bilməyəcək söz məsələsi. Sən bilirsən ki, qoşmalar təsir yaldılan sözlərlə işlədə bilməz. Bunu adətən bizə o iki başlı sözlərimiz var. Beyinçin sözləri, nə bilim, zehincisim kimi sözlər. Bunlar üzərindən tətbiq edə bilər. Bu artıq həmin sözləri əzbəy şəklə bilməkdən gəlmiş olur. Beyin sözünü verərsənə, bir də məsələn verə bilər. Deyək ki, zehni sözünü. Bunların hansıyla qoşmanı işləndiyini əminliklə deyə bilərsən və ya deyə bilməzsən. Bax, zehni sözü həm təsiri yadda olan söz kimi, həm də ki, yadda qaldı olan söz kimi düşünə bilərsən. Onun zehni o zaman i-mənsubiyyət olur, bir də zehni təmiz idi mənamda da məsuliyyətdir. Bir də təsir halda ola bilər. Desən ki, zehni gücləndir, nəyə gücləndir? Təsir halda olarsa, o zaman sən bunu qoşma halında işlədə bilməzsən. Amma adda qaldı olanda işlədə bilərsən. Demək, bununla işlənib-işlənməyəcəyi dəqiq deyil. Amma beyni sözlə görsən, kökündə düşmə yoxdur. Əgər sənə sözü belə təqdim eləsə, adda qaldı və bununla əminliklə deyirsən, işlənər. Sözü belə təqdim eləsə, sözün kökündəki açıq yox, qapalı sait düşməmişdir. Bu da təsir haldadır. Təsir haldadığına təsiriyalı görə də əminliklə deyirsən ki, birinci nümunədə işlənə bilməzsən. Bunlar o sözləri əzbər bilməkdən keçən bir məqamdır. Nəzərinizdə qalmış olsun. Daha sonra ilə qoşması qoşulduğu sözdə tələffüz məsələsi var. Bu adətən ya nanla -nan", ya da ki ynan y ilə halına tərəfs olmuş olur. Düzdürmü? Əgər saytla bitən sözə qoşursanız, o zaman əsasən ynan halına tərəfs olmuş olacaq. Məsələn, nənə ilə deyəndə biz bunu nənə ilə deməyəcək də. Nənə ilə halına tərəfs üzəlmiş olacaq nənə ilə. Amma məsələn deyirəm ki, çıxışlıq halda olan sözə qoşdum, baba ilə, artıq necə olacaq? Babamla halında olmuş, olacaq. Babamla halında olan tələffüzü sən yazı baxımından keçə düşünə bilərsən. 1. Babamdan halında düşünə bilərsən, babamdan. Birdə babam ilə düşünə bilərsən. Yəni bu tələffüz həm çıxışlıq halın, həm də ki qoşmağız sözün tələffüzüdür. Burdan yola çıxara sənə nə verə? Babamla sözün verər. Yəzar ki, babamla sözünə vurğunun sona düşdüyünü nəzərə alsaq, doğru fikirdir. O zaman çıxışlığa baxacaqsan. Baba ilə sözdə vurğun sonra düşmədiyinə nəzərə salsaq, doğru fikirdir. O zaman qoşmalı halına baxacaqsınız. Çünki qoşma ilə işlənəndə vurul qoşmadan bir əvvələ gəlib düşmüş o olunacaqdır. Bunu bu formada nəzərinizə saxlaya bilərsiz. Sonra qoşma ilə bağlı qarşımızda nələr çıxa bilər, nələr soruşula bilər? Əslində əsas lazım olan məqamlar məhz elə bunlardır. Bunların üzərinə diqqətli şəkildə baxasınız, digər nümunələrdə problem yatmaz. Digərlərini də tapmaq üçün ya dediyim kimi baxmaq lazımdır cümlədəki yerinə cümlədəki roluna. Bunun məncəsəncə tipli nümunələrdə işləməyə də var. Yəni deyək ki, məncə oxumur məsələn. Məşhur bir örnək qəbul edə istifadə olunub bir nümunədir. Məncə oxumur nümunəsində məncə özü bütövlükdə modal sözdür. Əgər biz bunu vergünü sılası olsaq, artıq mən əvəzlik, cəcə hissəsi də qoşma roluna çıxış eləmiş olacaqdır. Artıq sənin nümunədə dəyişəcək hal nə olmuş olur? Dəyişir ki, bir cümlədə köməcin hissələrinin sayı sabit qalır, amma əsas məksələrin sayı dəyişir cümlədəki ümumi niksələrinin sayı dəyişmiş olur. Cümlə üzvünün sayı dəyişmiş olacaq. Bu məqamda da fərq olur. Amma e, kömətin hissəsinin sayı dəyişmir. Adətən belə olan halda aldanma olur. Məncə bütövlükdə modal sözü idi, cəzayə hissəsi də qoşmamadı. Kömətin hissəsi yenə 1 dənə qalmış olur. Dəyişən əsas nisəti hissəsinə aid olacaq məqamdır. Sonra görə qoşması işlənəndə, görə qoşması ilə bağlı bəzən vergül də tələb olunmuş olur. Bu nə zaman baş vermiş olur? Bax, görə qoşması işlənəndəmiz, onsuz da biz iki cür düşünə bilərik. Deyirəm ki, Mənə görə, mənə görə onu döydülər məsələn. Mənə görə onu döydülər cümləsində biz beləq qoymadığımız halda döydülər kimi onu, niyə? Mənə görə. Burada görə səbəb anlayışı ifadə etmiş olar. Amma biz mənə görədən sonra vergül qoysaq, artıq ikisi bir yerdə modal söz rolunda işlənmiş olacaq. Yəni məncə, mənim fikrimcə onu döydülər mənasında işlənmiş olacaq. Yəni burada bizim əsas diqqət edəcəyimiz məsələ budur. Görənişləndi ünümədə də səbəb mənası, məqsəd mənası varsa, müstəqillik varsa, o zaman orada vergül falan qoymursan. Yox, əgər bu fikrin mənbəyini məsələsini ifadə edirsə, modal sözə çevirirsə və ya ara sözün tərkib hissəsi olarsa, məsəl ataların dediyinə görə, burada artıq ataların fikrincə mənasında, fikrin mənbəyinə istinad eləmiş olursan. O zaman görədən sonra vergül işarəsini qoymuş olacaqsınız. Yəni əsas burada diqqət edəcəyimiz məsələl bundan ibarətdir. Ümid edirəm ki, bu danışıqlarımızın müəyyən faydası olmuş olur. Yenə qalan bir məsələ olsa, inşallah dəyərsiz haqqında danışarıq. Sağ olun.